İlahi, əllərimizi naümid qaytarma. Amin deyən dilləri lal öldürmə. İlahi, bağışlamamış bizi bu dünyadan aparma. İlahi, hər kimin ürəyində nə dərdi var, nə hacəti var, qəlblərdən xəbərdarsan, bütün dərdlərimizə İmam Hüseyn Əli ilə dərman elə. İlahi, bütün xəstələrə, nəzərdə olan xəstələrə şifayı acil mərhəmət elə. Kimlər ki bizdən dua istəyiblər, iltiması dua ediblər, hamısının hacətlərini rəva elə. İlahi, şəhidlərimizi elə bu gecə Kərbəla şəhidlərinə İmam Hüseyn ağaya qonaq elə. Şəhidlərimizin müqəddəs ruhun bizə duası qərar ver. Şəhidlərimizin ailələrinə, övladlarına səbr mərhəmət elə. Qazilərimizə şifayı acil mərhəmət elə. İlahi, gələn günlərimizi keçən günlərimizdən xeyirli elə. İlahi, qəbrimizin əvvəl gecəsində əleyhissalamı başımızın üstündə hazır elə. İlahi, dünyadan köçən zaman, ruh bədənimizdən çıxan zaman İmam Hüseyn ağanı başımızın üstündə hazır elə.